Hansı prensiplere göre diyorsunuz ki bugün Azerbaycan diktatörüdür? Yani hansı meseleleri misal getirirsiniz? Diktatöre ne demek? Diktatöre bir adamın hakimiyeti demektir. Azerbaycan'da bugünkü hakimiyette ne var hamısını Heydar Aliyev edilir? Birinin ihtiyarı yoktur başka söz demeye. Kiminle danışırsan deyir ki, ben bilmərəm, o gedim yuxarıdan danışmıyorum. Yuxarı kimdir? Əlinin beyri. Yani şey... Ama Əbilfəz Bey... Bir nəfər sərbəst çıxsın gəlsin danışaq. Gəlsin burada sizinle danışırlar. Siz burada bəzən diyalog düzəldirsiniz. Siz görürsünüz orada o iktidarda olanların bir hissəsi, müxalifətdə olanların qabağında tam aciz qalır. Ama... Bunun için iki şərti var. Birincisi, müxalifətdə olanlar güclüdürlər. Bu heç. İkincisi de iktidarda olanlar da qorxudan fikirləşdirir ki, mən belə desəm Heydər Əliyev nə deyir? Qorxudan o fikrini qabaqçadan senzuraya salır, danışır, danışa bilmir. Ama Əbilfəz Bey, deyirsiniz ki, belə əsaslandırdınız və misal da gətirdiniz ki, bugün Azərbaycanda diktatura şəraitidir. Ama özünüz etiraf edə bilərsiniz ki, bugün bax Azərbaycanda müxtəlif qəzetlər çıxır, müxalifət meyli qəzetlər çıxır. Bugün Azərbaycan aynınız kimi müstəqil telekompaniyalar var ki, onlar da müəyyən mənada efiri vasitəsilə hər iki tərəfə söz verir, söz demək imkanını şərait yaradır. Belə olan təqdirdə hansı diktaturadan söhbət gedir? Mən sizə deyim, bunun çox şüsusə cavabı da var. Məsələn, bunun bir üsulu da var. Azərbaycanda demokratiya var mı? Hamı deyəcək, yox. Əgər Azərbaycanda demokratiya yoxsa nə var? Mesela aydındır. Demek ki yerinde diktatura var. Demokratiya ya bütöv olur ya da olmur. Demokratiya yoktursa demek ki onun yerinde başka bir şey var. Nedir bunun yerindeki? Ya anarki olmalıdır ya da olmalıdır diktatura. Anarkiya değil, hərbi polis gücüyle sabitlik deyilen bir şey yaradılıbdır. Müvəqqəti bir şey. Demek ki diktaturadır. Ama Əbilfəz Bey deyirsiniz ki Azərbaycanda demokratiya yoktur. Bəli. Yani deyirsiniz bu sualı verdi. Ama demokratiya olmasaydı siz necə bilirsiniz? Bugün buradan müəyyən mənada hakimiyyətin, prezidentin özünün ünvanına tənqidi sözler eşidilə bilərdi mi? Siz bilirsiniz... Belki siz mütləq demokratiyadan danışırsınız ki bugün... Yok, siz təsəvvür edin. Bir sıra ölkələrdə, hətta diktatura olan ölkələrdə də diktatorlar tənqid oluna bilirlər. Tənqid olunurlar. Aynen. Bəli. Diktatorlar ölkədə yaşayır, ama tənqid olunurlar. Məsələn, şimdi Pinochet kimin bir diktator, aynı zamanda tənqid olunurdu. Pinochet özü bilirdi, bu öz diktaturası var orada. O tənqid olunurdu. Aydın Dərfiz Bey, telefon xəttində tamaşaçımız var. Alo. Alo. Axşamınız xeyir olsun. Axşamınız xeyir. Özü təqdim edin. Mən özüm qurbanım. Buyurun, eşidirik sizi. Mən bir şey demək istəyirəm. Deməli, hal-hazırda seçki kampaniyasına əlaqədər sizin biraz ümumi özəti verilişinizdə göstərildi ki, bu nədir? Qırdalan yolundakı yerdə hərbi qoşunların təlimi keçirdi. Yəni, keçmiş zamana baxanda o təlimin sonrakı nəticələri göz qabağında oldu. Yəni, insanlara hüquqların tapdalanması və başqa hadisələr oldu. İndiki hal-hazırki toplantıda əgər 15 avqusta təsadüf olunursa, onun sonraki nəticələri kimi boyundular? O məsuliyyət kim daşıyır? Aydın, təşəkkür edirəm sual üçün. Məncə bu sualı daha çox iqtidar nümayəndəsi olsaydı, səlahiyyətli nümayəndələrdən olsaydı, o daha dəqiq cavab verərdi. Amma hər halda sual verilibsə, Əfəz Bey siz cavab verir. Sadəcə olaraq demokratik cəmiyyətdə budur. Yəni, biz bunu sübut edirik ki, cəmiyyətimiz demokratik yoxsa qeyri-demokratik? Demokratik cəmiyyətdə budur. Ərzə verilir ki, mən 50 millik mitik keçirəcəyəm. Daha qalan şeyə heç bir daxil yox. Qalan hamısını hökumət, polis və nəzarət edilir. Və salam, onun orada nə olacaq, nə olmayacağı polis həll edəcək, dövlət həll edəcəkdir. Bu demokratik ölkədir. Yox, indidən bu adamın sualından görsəniz ki, yəni bu ölkədə bilir ki, bu ölkədə demokratik yoxdur, bilmirsən kim, kimə nə etdi.